Biz hərbi hissəyə getdik və hərbi hissədə hansı ki, kiçik komandir heyəti ilə biz tanış olduq, ümumiyyətlə komandir heyəti ilə orada tanışlıq oldu və ondan sonraki prosesdə demək bizə təhkim olmuş o silah, texnika və digər avadanlıqlarla biz tanış olub və təhvil almalıydıq. Bu əsnada biz getdik avtomobil parkına, orada bizə təhkim olunmuş bir neçə avtomobil var idi, hərbi texnikalar var idi və o texnikalarla tanış olduğumuz vaxt zaman belə deyək, bütün texnikalardan fərqli olan bir texnika mənim fikrimi cəlb elədi. O texnikanın belə deyək, fərqliliyi nədən ibarət idi? Belə deyək, çox güllə baran olunmuş, nə bilim, belə sanki döyüşdən çıxmış bir vəziyyət idi. Digər texnikalar hamısı normal vəziyyətdə, yəni belə deyək, işlək falan. Bu texnikanın, hansı ki o texnikada S idi, bu qarşısında yol infrastrukturundan istifadə olunan bu sepli traktor idi. Və bunu, bu mənzərə mənim fikrimi daha çox cəlb elədi. Belə deyək ki, ağlımı durmadan qurcalayır ki, yəni bu niyə belə fərqliliyi oldu? Və bu elə həmin o texnikanın təhvil təslimində biz orada mən sual verdim, orada avtomobil xidmət rəisi var idi. Soruşdum ki, bu traktorun niyə belə bu vəziyyətdə, niyə digərlərindən fərqlidir? O bildirdi ki, bunu pola taşımaq düşmən tərəfindən gətiribdir. Yəni qənimətdir. Bəli, bəli, qənimətdir. İllərlə düşmən ondan istifadə edirmiş, yolların seçilməsində, hansı ki o öz postlarına falanla. Və həmin vaxtı, belə deyək ki, o müəyyən belə deyək, şəraitdə bir nəfər özü ilə götürüb, bildiyim qədər ilə gedib orada həmin o texnikanı gətirən vaxtı ermənilər imkan vermiyiblər, düşmənin imkanı vermiyib çıxarmağa və həmin vaxtı o texnikanı güllə baran edib. Amma hər şeyə rəğmən Fuad Həşimov onu gətirib həmin hərbisiyə çıxarmışdı və illərlə idi ki, o hərbisiyədə istifadə olunurdu və mən orada xidmət edirdim 5 ilə yaxın müddətdə də həmin o texnika, həmin o traktordan bütün o dağlara, bütün o postlara yolların seçilməyində istifadə olunurdu. Və bu döyüşdə həmin yollar bizim əskərlərimizin bəli, bəli. O Qarabağı işğaldan azad eləmək üçün yolları, cığırları bəli, oldu. Bəli, bəli, çox doğru qeyd elədiniz. Və bundan sonraki mərhələdə biz gəldik, ilk tanışlığımız orada Polat Həşimovla oldu və o bizə gənc zabit kimi uğurlar arzuladı, müvəffəqiyyətlər arzuladı. O artıq briqada komandiri idi orada. Bəli, həmin vaxtı, bəli, briqada komandiri. Biz artıq gənc zabit, gənc leytenantlar idik artıq və biz xidmətə başladıq. Üstündən bir neçə ay keçmişdi, hardasa bir iki ay müddət keçmişdi. Mən yaxınlaşdım Polat Həşimova və bildirdim ki, mən xidmətimi ön xəttdən, səngərdən başlamaq istəyirəm. O bildirdi ki, niyə görə məhz səngərdən başlamasın? Dedim, yəni mən istəmirəm, yəni arxada, arxa cəbhədə xidmət edeyim. Mən yəni o ümumi özüm haqqında məlumat verəndən sonra ki, mənim əmim döyüşçü olubdu filan belə məlumatlandırılandan sonra o dedi ki, bəs gənc zabitlər 6 ay minimum arxa cəbhədə belə xidmət eləməlidir, hər bir zənin özünə xidmət eləməlidir. Ancaq bu sanki onun o demək mənə bir sürpriz imiş sanki. Üstündə ki 15 gün keçmədi, mənim əmrim gəldi və mən ön xəttdə hansı ki Polad Həşimovun özünün 6 il xidmət elədiyi posta Murovun ən sətin, ən belə deyək də o sıldırımlı yerinə mən təyin olundum. Təyinatım ora verildi və xidmətə başladım. Xidmət dövründə çox yaxın münasibətimiz olubdu. O insan, o sərkərdə, nə bilim, valla onun o bizim olan münasibətimiz sözlərlə, kəlmələrlə, cümlələrlə yəni ifadə edilə bilməyəcək dərəcədə elə münasibətimiz olub. O insan, o şəxsiyyət xidmət edən hərbiçisinə, fərqi yoxdur, əsgər, zabit, gecir, fərqi yoxdur, rütbəsindən, tutduğu vəzifəsindən asılı olmayan xidmət edən hər bir hərbiçiyə hörmət eləyərdi, dəyəri verərdi. Nə qədər, yəni mənim o xidmət eləyim dövrümdə, o qədər hadisələr olub ki, o qədər, yəni belə, necə deyim, xidmət vaxtı belə məsələlər olub ki, yəni birbaşa onun belə deyə, səlahiyyətində olan məsələlər olub ki, o hər zaman öz dəstəyini göstərib, öz köməkliyini göstərib, o gələrdi posta, bizlərlə bərabər oturaq, çörək yerdə, çay içərdə, əskərlə, yəni o komandir olmuyordu, hər zaman qardaş olub bizlərlə. Deməli, həm də bizim Polad Həşimov, həm də bizim o general obrazımızı dəyişdi. Bizə elə gəlirdi ki, o generallar həddindən artıq sərt, həddindən artıq insana yovuşmaz tiplərdir. Yəni, onların tiparcı, psixoloji tiparcı belədir. Amma Polad Həşimov göstərdi ki, sevgi ilə də idarə eləmək olur və o kini, o sevgi göstərdiyin əsgərdə düşmənə qarşı aşılamaq mümkün. Bəli, çox doğru bir məqama toxundunuz.